155-ci sual. Xronoloji ardıcıllığı müəyyən edin. Azərbaycanda prezident idarə usulunun tətbiq olunması 1990-cı il may ayı. Azərbaycan SSR-nin suverenliyi haqqında konstitusiya qanunun qəbul edilməsi 1989-cu il 23 sentyabr. Heydər Əliyevin ilk dəfə Azərbaycan Respublikasının prezidenti seçilməsi 1993-cü il oktyabr. Azərbaycanda ilk dəfə bələdiyyələrə seçkilərin keçirilməsi 1999-cu il 12 dekabr. 156-cı sual. Xronoloji ardıcıllığı müəyyən edin. Azərbaycan Respublikası Konstitusiyasının qəbul edilməsi 1995-ci il 12 noyabr. Azərbaycanın Birləşmiş Millətlər Təşkilatına daxil olması 1992-ci il. Horadizin azad edilməsi 1994-cü il, Heydər Əliyevin ilk dəfə Azərbaycan Respublikasının prezidenti seçilməsi 1993-cü il. Xronoloji ardıcıllığın müəyyən edilməsi 257-ci sual. Azərbaycanda prezident vəzifəsinin təsdiqlənməsi yuxarıda da qeyd etdik, 1990-cı il may, Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktının qəbulu 1991-ci il 18 oktyabr, Dağlı Qarabağ müxtar vilayətinin ləğvi 1991-ci il 26 noyabr. Azərbaycan Dövlət Neft Fondunun təsis edilməsi 1999-cu il